Murad Dadaşov Xəzər TV-nin rəhbəri təyin olundu. Prezident Administrasiyasının keçmiş şöbə müdiri Əli Həsənovun oğlu Şamxal Həsənli Xəzər TV-nin direktor vəzifəsindən azad edilib. Şamxal Həsənli bugün kollektivlə sağlaşıb. Reaksiya TV xəbər verir ki, Bakı Postunun əldə etdiyi məlumata görə Şamxal Həsənlinin yerinə xalq artisti, tanınmış şoumen Murad Dadaşov təyin edilib.